Diyan. Diyan. Diyan da Aybala, Diyan da. Doğru hazır yazım Erman. Çok güzel. Onun lezzeti. Onun tuzu. Aşta Diyan da ne olur? Tarifinizde farklı ne? Fark bu yani üzüğü atıyoruz oraya. Ben hiç yemerim bunu. Süper, muhteşem. Benim süfreme mükle bakın ha. Birazdan. Space'de baş sponsor, final yağları, xüsusi sponsor, West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası. Salam əziz tamaşaçılar, mənim süfrəmə xoş gəlmişsiniz, mən sizi salamlayıram, mən sizi öpürəm, mən sizi bağrıma basıram. Allah sizi var eləsin, Allah sizi əziz eləsin, nə yaxşı ki varsınız. Və bugün yenə mən bir maraqlı reseptlərlə gəlmişəm. Amma ən maraqlı bölmə bizdə çox gözəl bir qonağımız olacaq bugün. Və bizim qonağımız bugün ekskluziv şax əsəri doğasını hazırlayacaq. Çox gözəl, yəni mən bugün hazırlayacağım sizin üçün bağıntı tortu, sonra narlumu hazırlayacağım və bizim qonağımız deməli efirdə doğa hazırlayacaq. Buyurun, qonağımızı dəvət eləyək. Buyurun, Fərid bəy. Salam, buyurun. Salam. Necəsiniz? Salam, əleyküm. Əleyküm, salam. Salam, necəsiniz, Fərid bəy? Çox sağ olun, zəhmət olmasa. Oturun yerinizdə. Burada siz oturasınız. Problem deyil, amma qonağın, hələ. Yəni, qonaq gələk. Aşbaz çağırmamışsınız. Bəli. Necəsiniz? Mən yaxşıyam. Siz necəsiniz? Çox sağ olun. Mənim adım Fəriddir. Adım, yəni soyadım Gözəlov. Atamın adı Rəsul. Çox gözəl. Yəni, uzun illər Azərbaycan, dünyanın müxtəlif ölkələri və yaxın şərq, uzaq şərq mətbəxlərinin haqqında məlumatlarım var. Və mən bugün çox sevindirici haldır ki, siz bugün mənim qonağımsınız. Bəli. Və səsimdə biraz şey var. Eybi yoxdur, həyəcanlanmışsınız, həyəcanlanmayın. Bəli, bəli. Yəni, hürmətli burdan mənim qohum-əqrəbalarım məni izləyir. Mən üçüncü dəfə də efirə çıxıram və mən sizi iyi tanıdığımdan, bəli. Siz beni tanımıyorsunuz. Ben bugün sizin için doğa hazır yazım Emacım. Çok güzel. Emacım bunun için bana lazım bir tahta. Zähmet olmasa o siz o yanınızda bir oğlan var. Ondan bıçak almıyorsunuz. Buyurun. Görürsün sizi nasıl biliyorum. Buyurun. Ve Emacım. Bəli. Bu yeşillikler. Burada var tərə. Burada var şüt. Burada var kişniş. Biliyorum bu sizin hazırladıklarınız. Bana 5 dakika verin ben bunu doğruyum. Çok güzel. Onda Fərid Bey siz göğertini doğruyun. Evet. Ben de başlayayım. Siz harada başlayacaksınız? Pasta. Yani nasıl pasta yapırsınız? Siz yani ne pastası hazırlıyorsunuz? Bounty pastası. O ya o böyle olur iç arası Hindistan cevizli. Bəli, bəli. O imacım canın yansıdı. Və başlayaq biz prosesə, baxın, bu bir-bir, mən qazanım zəhmət olmasa, bu nasıl bir sunucusuz ya, sizin yanınızdakı çocuq hər zaman nə söylüyordun? Sizə aid olan qazan bu. Hangisi, bu mu? Evet, evet. Amma mən də işimi görüm. Siz nasıl görürsünüz? Başlayırıq doğramağa. Hə, və gəldik. Hə, gəldik. Gəldik, salam biləkin. Emin xanım, necə söz? O, getdi o birisi. Mənə elə bir arada olur. Bu, aşbaz cinləri var, gəlir, gedir. Sən belə elə. Canım ciyərim. Evet. Zəhmət olmasa sobanı yandır. Qonaq dördüm mən. Bir dəqiqə də atılır, Emin xanım. Sən yadında saxla. Emma xanım qonağı işlətmir. Sadəcə olaraq, mən artıq bir ildir bura gələndən işidirəm ki, sən möhtəşəm doğa hazırlayırsan. 364 gün bundan əvvəl gəlmişsiniz. Bəli. Sabah 65-ci gündür. Və mən çox fikirləşdim və sağ ol, səndən istədim, sən də atqaz eləmədin. Mən nasıl atqaz yapayım la sana? Deməli, qonağımız göğərtisin doğramağa davam eləsin. Çox burada bir
çalışma gedir, kızgın çalışma gedir ve ben ne inirəm? Zahmet olmasa sobanı yandırar mısınız mı? Onun dilini siz bilirsiniz pek. Soba. Sobacığım. Belə qonağdan gemin ciyər. Baxın dostlar, dağ kişnişidir. Küçüdür, kişnişdir. Mən hər şeyi qəbul edirəm. Amma sən ya o tərəfdə dur, ya bu tərəfdə dur. Mən dişimi görməyəm. O bir hissinə başlayarsan da, mən qoy bir dənə bunu doğrayım. Sən bir veriliş mən eləyim də. Onu eləmək lazımdır, çatdırmaq lazımdır. Bak, göylərimiz nanə, dağ kişnişi, küçüd. Mən Gəncədə doğa fasonu eləyirəm, elə bax. Sənə bir iş tapşıra bilərəm, Emacım. Buyurun, buyurun. Bunu biraz kaynata bilir misiniz? Və dostlar, gördüyünüz kimi proses davam edir. Yəni, doğada belə qeyri-adi bir şey yoxdur. Amma hər adam da yaxşı doğa pişirə bilmir. Mən doğada anamda xoşlamadığım nədir? Ana səbah efirdən deyirəm. Sən iri-iri doğuruyorsan göyləri. Mən sən hər dəfə başa sallam ki, bu balacayələ heç yenə öz bildiyi eləyirsən. Merhabalar, geldiniz mi? Evet, evet. Kab yiyordunuz. Elmer Hanım, həqiqin mən hazırladığım bir şey yeməmişsin sizə. Yox. Qismət olmayıb, can. Bugün canın qədər görməsin. Bugün indi... Bugün görək də, həqiqin imtihanındayım mən. Görüm imtihanına necə çıxacaq. Bu tərədir də, hə? O şomudur. Şomu? Tərə nədir bə? Tərədir də, bizdə tərə deyilir. Siz şomu deyirsiniz, qoyun nə qədər fərqlərimiz var, eh? Biz ayrı-ayrı dünyaların adamı. Na-na-na-na-na. Şomu, ispanaq. Biz tərə deyirik də, yağlı tərə bilirsiniz nədir? Yox. Tərənin başqa növüdür. Biz tərədə o yağlı tərə, çöldə bitir. Onun qəşən doğa pişiririk biz. Pərpət önlər. Yox, yağlı tərə. Yağlı tərə də olur. Adı elədir də tərənin, biz tərəfdə yağlı tərə deyirik. Biz də buna tərə deyirik, tərə. Nefsalda mismaraq deyirlər qadaq. Yəni bizdə bəzi sözlər fərqlidir, indi bilmirəm. Biz tərə deyirik buna, bax. Heydə tərə deyir. Biz bu, elə bir, o vaxtda bir nefsalalı. İngil tərədən gəlib. O tərə qalıb nefsalı, İngil gedib İngilis. Bu 3 manatlıq zarafatı idi. 2 manat 99 qəpiklik. Mətbəxdə zarafat olmalıdır. Bəli. Və mən diqqətlə baxıram, bizim Fərid necə göyərti doğuruyor, coşqu ilə, həvəslə. Baxın, görün. Mən inanıram ki, bizim verilişə baxandan sonra tamaşaçıların əksəriyyəti durub sənin sayağı, sənin reseptinin doğa bişirəcək. Mən hələ qeyri-adi nəsə eləməmişəm, hələ birazdan olacaq. Fülfülü. Hələ adi həyat, normal adamın elədiyini eləmələk. Biraz mən qeyri-adi eləyim, amma da mən nəsə qatmayam bura. Nanəni doğrayaq. Deməli, mən belə başa düşdüm ki, qatığı doğu ilə bişirəcək, göğərtini də qatığı ilə bişirəcək. Yox, elə bir şey deyir, darıxmayın. Məsəl üçün, sən imtihan versəydin, göğərti doğramaqdan sən 3 alardın. Bəlkə də 2 plus. Allah, səs nəsə alacaq da. Doğu bişirməyində bir məqam xoşuma gəldi ki, Fərid düğünü bişirir, mən də düğünü bişmiş halda qatıram doğaya. Bəli, o elə olur, yaxşı olur. Mətbəxə həqiqə o qədər sevirəm, bütün yorğunum, bütün hər şeyim Allah haqqı mətbəxdə çıxır. Rayona gedəndə nəsə kömək eləyirsən? Yox, gəlib yatıram, ancaq deyinləm yatıram. Nə var, baxırsan rayondasın? Yox, gec-gec gedirəm axıcanım. Başın qarışıb işə. Fərid bəy, necə layihəniz üzrə işləyirsiniz? Şükürlər olsun, bir az çox.
Çatdırırsınız mı? Evet ya, kollektif iyi. 8-9 layihə var. Çok güzel. En çok beğendiğiniz layihə? Mənim süfrəm, emazım olan bu proqram. Sizin o qadında en xoşunuza gələn nədir? Yani açıq sözlü olması. Aha. Şirin olması. Bəli. Məni çox istəməsi. Daha sonra. Əminsən ki, o səni çox istəyir? Əminəm. Yani sən dəqiq bilirsin ki, o səni istəyir. Bəli, o məni istəməsə burada bir gün belə dayanmaz. Məni istəyən adam dayanmalıdır burada. Və tamaşaçıların onu çox sevməsi. Biz artıq onunla bir anne oğul olmuşuq. Çox gözəl, çox gözəl. Çox iyi bir hanım efendi. Nə xoş. Kübar. Böyükdən kiçiyə. Amma mən sizə televizyonda bakanda çox tartışırsınız. Atışırıq, tartışırıq. Çəkişməsin, belə kimərsən. Evet. Onu da göz qaytarırsınız, hə? Evet, evet, qaytarırıq. Bizim göyümüz biraz səhirlər ola bilər, amma çalışdığım qədər iyi. Və sizin tarifinizdə farklı nə? Bir dakika. Fark bu, yani yüzüğü atıyoruz ora. Yüzük orada biraz duruyor. Sonra kızıl, altın olur doğa. Evet, altın. Yani altın doğa Türkiye'de yayla çorbası değilim. Evet. Takım bunu. Veriyorsunuz bana. Evet. O besalar öyle kalması. Belə dostlar, biz göyümüzü doğradıq. Biraz indi buraları düzeltmek lazımdır. Təmizləyək buranı. Verin Elmir xanım. Avradan verin. Və başlayır proses. Biz mən indi bir qab tapım. Elmir xanım. Ne üçün qab lazımdır sizə? Doğanın göyü əlavə eləmək üçün də yulub onsuz göy. Bəli. Mən bunda bişirədim axı. Mən doğrayıb nəyəsə içinə tökməli idim. Bəlkə başqa qazan verəsiniz. Olar. Bir siz başka kazan verin. Bu az olmaz mı? Yok. Bunu atın bunun için o zaman. Ha, böyle edeyim de. Bunu atın buraya. Eybi yok da. Kazanın. Arkası. Başlayırıq dostlar. Bizə lazımdır qatıq. 2 kilo qatıq. Bir böyük qaşıq, tatlı qaşıq. Buyurun. Çox sağ olun. Biraz ona su verin, bu yaxalayaq. Bizim sözcüdə yarımçıq da qatıq var. Verim, o turşu qatacaq. O bu şirin qatıqdan çox şey asıldı. Bunu biraz yaxalayayım da zəhmət olmasa. Siz bir aşbaz köməkçisi ola. Şey var mı, un? Var. Burada var mı? Orada mı? Hı. Verin bir dana, mən o qıvamın özünü bilirəm. 2 tane yumurta. Və bu formada dostlar başlayırıq qarışdırmağa. Elmir xanım. Bəli. Bir aşçısız kimi mənə neçə verərdiniz? Məhli işini bilmirəm. Sən sadəcə olaraq qatığı qarışdırırsan. Elmir xanım, bir dəqiqə bunun bir şey eləyim, bir də gəlirəm, bir şey götürürüm. Orada alət var. Ad oldu ki, doğa hazırlayır. Gəlirəm Elmir xanım. Dürel anı. Nə anı? Dürel. Dürelini nə inirsən? Bu dürelə qarışdıracaqdım. Qata boşacaqdım bunu dürelə. Biraz ağır olur. Sən artıq çırpandan eləmə. Əlin ağrıyacaq. Yo, bu açmalıyam da düyünlər qalır Elmir xanım. Onun üçün
düyün kalmamaqdan ötəri, sən onu əvvəl mikserlə açardın və sonra... İndi hamının mikserini eləmir axı. İndi nənələrimiz, babalarımız necə eləyibsə, mən o orijinallığı qorumaq istəyirəm. Biraz buz verə bilərsiniz. Duzun vurum indi də. Başlayıb qaynayana qədər bunu biraz açmağa. Elmirə xanım, suya əlavə eləyə bilərik. Su oradadır. Biraz əlavə eləyim. Əlavə eləyin. Mən suyu əlavə elədim dostlar. Gedirik. Reklamlara, reklamlardan sonra bir yerdə olacaq. Sizə baş sponsorumuz Final Mətbəx Yağından danışmaq istəyirəm. Biz verilişdə bütün təyamları Final Mətbəx Yağı ilə bişiririk. Ona görə bişirmirik ki, sponsordur. Çünki Final Mətbəx Yağı unikal bir yağdır. Bütün şirniyyatları, xörəkləri və bütün yeməklərimizi Final Mətbəx Yağı ilə rahatlıqla bişirib istifadə edirik. Final mətbəx yağı. Ürək ilə bişir, ürək ilə ye. Uzun illərdə Azərbaycan xalqının seçdiyi bir marka var. Final markası və Final markasının tomat pastası. Azərbaycanlı xanımlar Final tomat pastasını illərdir tanıyırlar, illərdir bununla yeməklər bişirirlər. Yəni, həmişə məmnun qalırlar. Biz də mətbəximizdə Final tomat pastasını istifadə edirik və artıq Final biber pastası var. Final biber pastası da unikal bir bizim üçün tapıntıdır. Təbii şəkildə yetişdirilən biberlərdən hazırlanır. Yeməklərinizə bir qaşıq əlavə edin. O əsrarəngiz daddan siz də dadın. Baş sponsor Final yağları. Xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları. Sponsorlar Aura və Final tomat pastası. Və reklamlar bitdi dostlar. Mənim işim demək olar ki bitib. Gözləyirəm bunun qaynamağın. Elmirə xanım da artıq öz prosesinə başlaya bilər. İndi mən həqiqətən bugün elə bir imtihandayam. Elmirə xanımın sınağından görüm necə çıxacağım. Elmirə xanım bişirdiyim yeməyi tərif edəcəkmi, yoxsa məni danlayacaqmı? Mən heç vaxt heç kəsi nə danlamıram, nə pisləmirəm yeməyi. Hə, indi siz nə inirsiniz? İndi başladıq köhnə vəziyyətə. Deməli, mən bugün... Əziz tamaşaçılar, bounty tortu hazırlayıram. Bounty tortu üçün bizə lazımdır. 100 qram yağ. Bunu belə eləmək lazımdır ki, xanımlar yaxşı bilir, sürünməsin də. Yəni bəli. Və 100 qram mətbəx yağını əlavə elədi. Deməli, yumuşaq... Final. Mətbəx yağı. Qoyuruq qırağa, biraz boş olmalıdır. Mütləq, yəni ki, otaq temperaturunda. Mən bura əlavə eləyirəm. Hər yeri göğərtirəm. Şəkər. Şəkər nə qədər, İlmirə xanım? Şəkər 100 qram. Verin. Yağ 100 qram. Un 100 qram. Deməli, mən qabın içinə 100 qram yağ qoydum. Əlavə elədim 100 qram şəkər və ağarana qədər mən indi bunları çalıram. Sonra? Deməli, qabın içində 100 qram un, 2 çay qaşığı kakao, 1 paçka qabartma və mən davam edirəm. Nə oldu? Baxıram da. Sən artıq mən dediyimə qulaq as, bir dənə qaşıqla elə. Yo, eləyəcəm, ehtiyac yoxdur elə də. O, çox balacadır, o qazan üçün. Və mən bura bir-bir yumurtaları əlavə edirəm. Thank you.
3 yumurta da. Bəli. 2. 2 yoxsa 3? 3 bu ikincidir. İkincidir. Bu da üçüncü. Bu da üçüncü. Deməli 100 gram final mətbəx yağı, 100 gram şəkər, ağarana qədər çalıram, 3 dənə yumurtanı bir-bir əlavə eləyirəm. Deməli burada bizdə 100 gram un, 2 çay qaşığı kakao, bir də kabartma, bir paçka kabartma tozu. Mən bunları belə qarışdırıram. Bu tort olacaq da, əməli başlı, bildiyimiz tort. İndi, bəli. Bəli. Lap belə qalın kek, yanı ki... Kek. Kek. Və siz də qarışdırırsınız. Onun dibində qalıb. Ev yoxdur. Ev yoxdur. Baxın, görün. Doğğan hər şey yaxşıdır, yemək rahatdır. Bir dən bu qarışdırmaq işi var. Qarışdırmaq. Yox, doğğanı arada hazırlanmaq lazımdır ki, ananın, xanımın əziyyətinə, əməyinə qiymət verəsən. Deməli, mənim qabımın ölçüsü 26 santıdır, dairə. Yeter. Götürür ki, ay. Reybi yoktu. Ehtiyatsızlık elendi. Ona göre ki, kısaltı düzeliş eləyəcəm. Ve biz? Ben istəyirəm ki... Ne boydu bu? Elmir Hanım. Ayca. Bunu ben bir tane... Reybi yoktu. Ha? Ne istəyirsən? Kömək. Reybi yoktu, o elini eləyəcək. Kömək istəyirsən? Hə, düyünü atmalıyam, düğünü. Yani belə atıram, yani darıxma, darıxma. Heç bir problemi yoxdur. Bir qaşıq. Noxud yoxdur, bir tərəfdən noxud da eləyirlər düyünü. İki qaşıq, düyü deyirəm, plovu. Burada nə var ki? Çox deyil, Elmirə xanım o, yox, yox, Elmirə xanım, bəsdir. Çox deyil. Bəsdir. Amma çox deyil. Və mən təzdən bir dən kağızımı düzəldim. Və düyü atdıq. Yəni burada qram bilmirik, yəni 2 kilo qatığın doğrası. Qramla doğğa hazırlamaq istəyən mənim səhifəmə keçə bilər. Hə, sizdə var. Məndə qramlandır. Ay, Elmir xanım. Qədərlə, can. Düyüsü çox olmaz mı? Yox. Hə, yox, yaxşıdır. Bir az. Duru yağ vururam belə. Bizə lazımdır ki, kağız formaya yapışsın. Necə deyirlər, mutfaqda çarələr bitmir. Bəli. Evi yoxdur. Yüngülvari qaza yaşandı. O da yenə problem deyil. Mən indi yavaş-yavaş bunu bura əlavə eləyəcəm. Sən birə səbir olsun, bu saati mən səni də yola verəcəm. Yox, mən işim demək olur. Bitir, mən göğərtini sonda atıb tez götürürəm də, yəni diri qalımdan xoş deyirəm. Mən bugün hazırladığım kek, buna deyirlər angliski keks. Niyə? Deməli, əvvəl şəkərlə yağ çalınır. Sonra? Sonra bura bir-bir yumurta əlavə olunur. Sonra deməli, quru ərzaqlar, un, kabartma. Aytən bu cürünə kekə deyilər angliski keks. Bax, xəmirin kıvamı bu olmalıdır. Xəmir az olmadı Elmir xanım? Yox.
O üstüne, içine bundan da atılacak yumru yumru şeyler. Bir diğer suları. Bu zaten. Koy ben birine xəmiri alayım. Mənim fikrim bura cəmləşibdi. Öldüm ben. Niye? İstidi. Ve xəmirim itkiyə getməsin deyənə. Və belə. Ve mən bu keki aparıram, qoyuram deməli sobaya. Konveksiyasız. Ve mən davam edirim işime. Demeli, mən indi nə hazırlayıram? Mən indi hazırlayıram. Demeli, kremini. Burada məndə süddür. Südün içinə mən əlavə edirəm unu. Kremdə un olur, ha? Bəli. Çox un eləməyin ki, çox qatı olmasın. Görünüşünü görəcəksiniz. Biri var ki, gedirsiniz marketə, nəsə qatqı ilə alırsınız. Təsəvvür eləyin ki, yavaş. Qaynırsan, niyə görtünə əlavə eləmirsən ki? O, benim üsulum. Özü bilərsən, onu da yandır əlivə. Yəni bu, əl yandırana qədər, hörmət tamaşaçılar, bunu biz qaynadırıq və göyərtini əlavə edirik bura. Neyse, nə bilə kremin içinə düşməsin. Hara getdi o göyərti? Kremə düşdü. Taxtanı, qaşığımı hara apardınız Elmirə xanım? Mən bir tane verin, tez. Bunu da yavaş yavaş bastırırız. Deysen göğertimiz az olur. Ben sen yanılsam onu söndürürüm. Hücre söndürürüm, darıkma. Şimdi gene diyecek ki bunu ben hazırlayırım. Benim işime karışma. Darıkma Nurmuk Hanım. Və gəncə üsulu elədir ki, mən anam həmişə götürür, çox qaynadır göyərtini əlavə elədiyindən sonra göyərti ölür. Yəni olur xaşıl. Mən isə xoşlamıram elə. Mən ona görə deyirəm ki, söndürə bilərsən. Söndürəcəm, yox, biraz da şey eləyim. Bu burada yumru şeylər qalıb. Bir də bir quruq qarışdırım, indi söndürəcəm Ümər xanım. Bir də belə qarışdırım isti formada. Bunun noxudu olur. İnansız. Mən noxudu doğanı çox xoşlayıram. Yavaş. Dəyirik, bağışlayın, sağ olun. Və indi söndürə bilərik. Və demək olar ki, doğamız hazırdır. Biraz qalsın, soyusun və məhkim elədir, Zila. Ətri mühtəşəmdir. Görək, dadı necə olacaq? Əsas məni, dadı maraqlanır. Biraz da mən ve keçid Allah mənə. Və Elmir xanım başladı. Və mən doğanı hazır elədim. Qoyuram doğa burada soyuyur. Elmir xanıma imkan verirəm ki, Elmir xanım öz işini davam etsin. Deməli, məndə qazanda 2 stakan süddür. 2 dolu xörək qaşığı dolu olmayan undur. Bu manlı da ola bilər. Və mən buraya əlavə edirəm 100 qram şəkəri. Ve bu kaynara düşen kimi, ben bunun altını söndüreceğim. Altını söndüren kimi 100 gram yağı ben buraya əlavə eləyəcəm. Artık bu kaynayır məndə. Tər bastı səni. Ay. İstidir.
Mən də bu qatılaşdı. Mən bunun altını söndürürəm. Və mən bura əlavə eləyirəm 100 qram yağ. Görürsünüz ki, reseptdə hamısı 100 qram 100 qramdır. Elmira xanım, damla şokolad nəyə lazımdır? Qanaj eləyəcəyik. Nə qanaj? Qanaj. Və mən bu cürlə qarışdırıram. Və mən, hörmət tamaşaçılar, servis yapmaq istəyirəm. Benim çömçömün ürəyi getmiş, bax. Emacım, çıxır buradan. Bunu böyle yapak. Gelen sefer gelende bize geçey hediye alarsınız çömçe. Bu da çömçe yağar burada. Ve ben ne inirəm? Bu mende kakosdur. Ben bu kakosu bura. Ümumiyyətlə mende burada 150 gram kakos var. Ama bu hamısı bura getməyəcək. Bundan nə mən yeyəcəm, nə siz? Xatirə xanıma bir dənə birinci verək. Görək onlar nə deyəcəklər. Birinci işçi heyəti yeməlidir. Buyurun. Buyurun. Dadına bir bakın. Ağzınızı yandırmayın. Ağzınızı yandırmayın. Baxın bir dənə. Bir dənə tamaşasının fikrini çəkərsiniz indi. Baxsın. Orxancım. Hə, çək yolla. Və onu vurğulayım ki... Əl işarəsi ilə göstər. Kakosun hamısın... Kakosun hamısını dərhal buraya əlavə eləmək olmaz. Kakosu əlavə elədik. Aramla. Aramla. Bu elə bir bizim keksin üstünə qoyulacaq laydı da. Bu bountydir də. Bəli. Bu mürəbbə eləyirlər, bountu mürəbbəsi zaten. Emre xanım, o nə, bekara şeydir o deyəsən. Həqiqdirəm. Mən deməli, bir yerdə qonaq olmuşam bu yaxınlarda. Bəli. Və süfrədə zeytun mürəbbəsi. Zeytun mürəbbəsi, onun acılığı Emre xanım nətər çıxar? Nətər eləyirlər? Yanı. Hə. Mən ümumiyyətlə bir şey başa düşə bilmirəm ki, yəni adi mürəbbələrə nə gəlib ki, zeytundan mürəbbə bişirilir. Baxın, görün və mən kakosumu bura əlavə eləməyə davam eləyirəm. Elmək xanım, qatı olmadı. Mənə görə qatıdır, amma yəni ki, mənim maraqlıdır, mən dadına baxacam. Və mən əlimi burada saxlayıram. Niyə? Bu soyanda bərkiyə də bilər. Bax, bizdə bu. Ay, dədəm, vay, nə qədər. O, bilsən, istəyirsən, beyin baş adamı açılır. Deməli. Amma indi istəyirəm, bir bazı soysun. Deməli, kekim sobada. Kek üçün mən nə götürdüm? 100 qram yağ, 100 qram şəkər, ağarana qədər çaldım. Ora bir-bir əlavə elədim, 3 dənə yumurta. Onları da yaxşı çalandan sonra mən ora əlavə elədim 100 qram un, 2 çay qaşığı kakao, 1 paçka kabartma. Onları da yaxşı qarışdırandan sonra 180 dərəcədə dairəsi 26 santı olan qabın içində mən o keki bişirirəm. Orada kek bişənə qədər mən, deməli, onun o ağ, yəni o bounty deyilən kütləni hazırladım. Onun üçün 2 stakan un götürdüm. Dolu olmayan 2 xoray qaşığı un. Bu manlı da ola bilər, yəni. İndi bizdə bugün studiyada manlı yoxdur. Manlı olsam, olmasa dadında nə fərq edir, Emre xanım? Heç nə, manlı ya un qatılıq verir. Məncə, un daha məncə yaxşıdır. İndi mən un elədim və o qatılaşana qədər bişirdim. Əlavə elədim 100 qram şəkər, yenə 100 qram yağ.
Və yaxşı qarışdırandan sonra mən nə edim? Mən əlavə elədim kokos. Bax, kokosun bu qədərnəsi məndə qaldı. Burada İstimə. 150 qram. Problem deyil, amma yəni bunun bir xüsusiyyəti var. Bu soyduqca bərkiyir. Ona görə mən kokosun hamısını əlavə eləmədim. Bir də keksimizə baxaq, Əmrə xanım. Hələ tez bişməz. Bişir, bişir. Belə eləyə dostlar, biz çıxaq reklamlara. Reklamlardan sonra bir yerdə olacağıq. Sizə bir də nömrə deyəcəm. O yadınıza saxlayın. 928. Bir də təkrar edirəm, 928, 928. Bu nömrəyə zəng edirsiniz, heç yerə getməyə ehtiyac yoxdur. Evinizə məişət texnikaları gəlir. Fərq etmir, Bakıdasınız, Şəkidəsiniz, Azərbaycanın hər yerində çatdırılma xidməti, quraşdırılma xidməti və satış xidməti mövcuddur. Vest elektronika və mətbəx avadanlıqları bizim bax bu yeni mətbəximizi yenilədi. Qaşıqdan tutmuş tavalara qədər. Tavaya baxın, çox praktikdir. Belə rahat qoy sobaya bişir. Daha sonra blender, xəmir yoğuran, samavar, ət çəkən və adını saya bilmədiyim bütün məhsullar Vestdədir. 928-ə zəng eləyin, elə indi çatdıracaqlar. Baş sponsor, final yağları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası. Reklama bitdi, Emma xanım. Deməli, mən bizim banki tortumuzun qanajını hazırlayım. Qaymaqdır o. Bu qaymaqdır. Elmə xanım, biraz mən belə baxıram, yəni içinə gedən şeylər həmsə belə kalorili, maraqlı, fərqli şeylər də. Yəni bu dadlı bir tort olmaya bilməz. Yəqin ki, dadlı olacaq. Yəni bu bounty-nin öz dadı, daha sonra damla şokoladın bir öz dadı, qaymaq. Məsəl üçün, bu indi bu niyə maraqlıdır? Bizdə xanımların çoxsuna maraqlı gəlir ki, qanaj necə hazırlanır? Bir dəfə deyəsən hazırlamışdınız qanaj. Bəli, bizdə indi orada bizim orada kremimiz də var buzxanada. Bizim qanajımız da var. Deməli mən verilişin birində biskvit bişirərəm. O kremi istifadə edib üstünə. Xarab olmaz. Yox, yox, niyə xarab olmaz? Yəni bir söz deyim, bu duru qaymaqdan istifadə edə bilərdik burada, yoxsa ancaq qatıq qaymaq olmalıdır. İndi hava soyuqdur deyənə qaymaq belədir. Hə, özü qatılaşır. Hə. Bəli, bəli, hava soyuqdur. Hava soyuqdur, soyuducuda qalıb ona görə. Amma fərqi yox. İndi açılacaq. Deməli, mən bunu qaynatmıram. Bu isti olan bir momentdə şokoladı əlavə edəcəm. Qaynamağa, mən şokoladı əlavə eləyəcəm və bütün bu qanajı tökəcəm, deməli, tortumuzun üstünə. Xanımlarımızın çoxsuna maraqlıdır qanaj məsələsi. Mən məsəl üçün axırıncı 6-7 ildir qlazurun əvəzinə qanaj istifadə edirəm. Nəyin? Qlazur, şokoladlı qlazurun əvəzinə. Hazır satılır o? Yox, nə üçün evdə hazırlayıram. Mama eləməyib də tortun üstünə şokoladlı qlazur eləyib. Eləyib. Əridirdi şokoladı tortun üstünə də o bilinə. Elə olmur. Yox, bir də var ki, məsəl üçün, şəkər qatırlar, süd qatırlar, kakao qatırlar. O, həmin gün evdə olmamışam. Ay, sağ ol. Və mən bunu indi qaynara çatdıracağım, amma qaynatmayacağım. Mənə lazımdır ki, mən şokoladı oru əlavə eləyəndə, o şokolad orada ərisin. Kekim artıq 1-2 dəqiqəyə hazır olacaq. Naçinkası orada hazırdır. Yəni, belə deyim, kimin ki kokosdan xoşu gəlirsə, əsil onların malıdır. Nə görsən ki? Çox gözəl qanajdır. Yəni, nəyə görə bu mənim xoşum gəlir qanajdan? Qanaj yumuşaqdır, pisox xırçıldamır. Belə çox gözəl, xəfif dadı var. Artıq bu qaynamaq istəyir. İçinə onu şəkər qatmırıq, hə? Yox, heç nə, bax, ancaq maloçni, sütlü şokolad. Bu doğanın bir dadına baxım, özüm yumuşaq. Gör, neynəmirsən. Baxın, görün, əziz tamaşaçılar. Emma xanım. Aycan, mən biraz yemişəm. Mənim xoşuma nə gəlmədi? Bəli. Biraz qatıdır, o düzdür, biraz da şey problemi var. Düyü çoxdur. Onun üçün də, indi gördün, qədərlə işləmək çox yaxşı bir şeydir. Amma dadı duzu yaxşıdır elə. Çox dadlıdır. Mənim üçün bu çox qatı, doğadır.
sən elə bilərsən ki, Gəncə doğu. Düzdür, Gəncəlilər su əlavə eləmir. Gəncəlilər su əlavə eləmir də, ancaq qatığı bişirirlər. Açırlar. Açırlar qatığı, qaynara düşəndən sonra göğərtisini əlavə eləyirlər. Amma mən öz Siz necə edirsiniz? Doğama çox sadiq insanam. Siz necə edirsiniz, Məhəm? Məndə əllaməli bir şeydir. Baxın, görün, əziz tamaşaçılar, bu mənim qanajım artıq hazırdır. Və mən nə edirəm? Mən bunu qoyuram bura. Mən gedirəm sobanın yanına, baxa görə sobada vəziyyət necədir. Sobada vəziyyət əladır. Maşallah, maşallah. Hazır olanda görünüşünü görəcəklər, tamaşaçılar. Çox gözəl bir, yəni necə eləyək ki? Bu belə. Buna baxın, gözəl, yumuşaq, ləzzətli bir. Biz kekimiz alınıb. Yəni buna angliski keks deyirlər. Niyə angliski keks? Deməli, burada yumurta şəkərlə yox, şəkərlə yağ çalınır və sonra bir-bir bura yumurta əlavə olunur. Mən də elə elədim. Deməli, yağı şəkərlə çaldım. Bir-bir yumurtaları əlavə elədim. Sonda un, kakao kabartmanı əlavə elədim, qarışdırdım və çox gözəl bizdə bir deməli kek alındı. Və mən nə edirəm? Bu soyuyan kütlə var ha. Artıq ilıqdır. Bu mənim qanajım. 200 qram qaymaq, 300 qram sütlü şokolad. Şokoladı almışam xüsusi dükanlarda, bilirsiniz. Tort ləvazimatlar dükkanında. Can, səni verənə şükür. Və mən bunu belə bura, belə yayıram. Çox maraqlı bir şeydir, Fərid. Düzdür, sən ekskluziv bişmiş xoşlamırsan, səninki qoqaldı. Məhsul maraqlıdır. Hə, çox xoş deşitmək bunu mənə. Mən bunu belə düzəliş eləyirəm. Bunu soyduzda saxlayacaqıq. Bəli. Və mən fikir verdiyiniz kimi qabdan çıxartmadım. Elə qabın özündə? Qabın özündə saxlayıram. Və mənə nə lazımdır? Mənə lazımdır ki, xudmani, bizim qanajımız xudmani, cüzü soysun. Və? Soymağı da. Hətta, indi görün, mən nə edirəm. Diqqətlə. Biz bunu, mən bunun üstünə əlavə eləyirəm. Və bu indi hara gedir? Bu indi gedəcək soyuducuya. Dondurucuya yoxsa soyuducuya? Soyuducuya. Orada nə isə çıxar? Verin, qoyunma. Mən yer eləyəcəm bunu. Bunu biz ehtiyac üçün, belə, belə. Mənim balam, bir də gedən qadasını alarım. Bir ehtiyatı gedin yaraşığıdır. Altına qoyursunuz. Bəli. Birdən çıxar. Baxın, görün. Bu gözəlliyə baxın. Düz qalmadı. Eyb yoxdur. Bir dən açın, Elmirə xanım. Baş üstə. Və biz gözləyirik ki, bizim bu tortumuz soysun.
Hə, indi nə indirəyim? Növbədə nə qaldı? Qaldı narlumu. Hə, mən bunu bu biz tərəflərdə də eləyirlər. Hə. Mən internetdə gördüm, Elmirə xanımdan xahiş elədim ki, Elmirə xanım bu narın turşluğu ilə soğan və bir də yumurtanı qlazok etsin. Adi bir şeydir, amma səhər yeməyində belə atışdırmalıq kimi məncə daha yaxşıdır. Eləyək. Eləyərsiniz mənim üçün? Eləyirəm də. Zəhmət olmasa. Heç nə lazımdır. Soğan və nar. Nar lumu niyə? Lumu nədir bə? Nar lumu deyirlər. Bilmirəm niyə nar lumu. Lumu niyə? Valla bilmirəm. Oo. Mənim üçün bu xörək ziddir. Niyə görə? Ona görə ki, yumurta mənə olmaz. Nar mənə axır vaxtlar ziyan eləyir. Bir də soğan olar burada yani sizə. Yox, qızarmış soğanı mən çox xoşlayıram. Amma mən tuta bilmirəm o narı yumurta ilə. O mən Mən pişirdiyim yeməklərə nar soğanı qovururam, narı qovururam soğanla. Sonra toyuq əlavə edirəm. Toyuq belə qovururam. Sonra vişnəni eləmişəm bir dəfə. Mən vişnəli plov eləmişəm, səhifəmdə də var, amma mən bəyənmədim onu. Bəyənmədin? Yox. Amma səhvlər müxtəlifdir də. Amma mən plov demirəm. Onun üçün də mən yadımdadır, keçən həftə Şamaxının şüit plovunu hazırlayırdım. O başqa idi. Hə. Və mənim qaynanam çox gözəl nar qorumu hazırlayırdı. Çox fərqli bir şeydir. Verilişin birinə quzu ətə alarsan. İnşallah. Şah balıq, nar. Bəli. Mən sənə deyərəm. Orada şərtidir ki, həqiqətən də quzu əti olmalıdır. Quzu əti yağlı olur, amma həmin nar sən, onu öldürür də yağın. Və sən gör, onu necə fikirləşiblər ki, quzu əti güclü ətdir də, yəni kimin ki təzyiqi var. Və nar. Öldürür. O onu öldürür. Bala, bizim ümumi mətbəximizdə bəli. O şeylər nəzərə alınıb. Çox abqoralı yeməklər olanda yağlı heyvanlı qoyun ətində abqora vururlar. O biraz turşlu verir. Bəli, bəli. O şeylər həmişə nəzərə alınıb milli mətbəximizdə. Məsəl üçün, bu mənim fikrimdir. Düzdür, mən həkim deyiləm, mütəxəssis deyiləm. Amma mənə elə gəlir ki, niyə hamı yayda pomidor yumurtanı xoşlayır? Yumurtanı, qayqanağı xoşlanmayan insan yoxdur. Bəlkə üçün mən. Düzdür, biraz müəyyən səbəblərə görə mənə olmaz onu yemək. Və niyə pomidor yumurta? Yumurta imkan vermir ki, insanın təzyiqi qalxsın. Ona görə ki, pomidorun tərkibində turşuluğu var. Başa düşdüm. Və onu sən verilişlərin birində kimi ki hazırlayırsan, o yumurtanı vırırsan üstünə. Düzdür, indi mən biraz müəyyən kriteriyalardan kənara çıxmışam. Kənd yumurtası yemirəm, həqiqətən də. Keçən vurdum da yemədirsən. Yemədim, yəni ki, özüm nə kənd südü. Məsəl üçün, mən kənd südü alıram. Və bizim xanım var. Neyiniz var, içmirsiniz? Yox, mən onu alıram və birdən mənim qəfil qonağım gəlirsə, mənim sifarişim olursa, mən neynirəm? Mən uca bilirəm ki, artıq mən bilirəm ki, məndə buzxanada süd var. O, balaca dörd bucaq su butulkaları var. Qors. Məndə buzxanada, qapıda heləs xudmani konkret yerlər var xüsusi. Hə, məsələn, qonağım gəlir, məsəl üçün Fərid gəlir. Tez tap-tap-tap-tap südü çıxartdım, donu açdı, qəşə blinçik eləyirəm. Ətlə, hə, ay, sağ ol. Blinçik demək. O nə idi blinçik pişirmişdün? Möhtəşəm. Səndən olsa biz elə burada bütün günü çudu bişirək, blinçik. Sonra bir də qoğa. Limpik. Qoğa. Qoğa, hə. Qoğa başqa aləmdir. Novruz var, nə qalır ki, var dekabr, yanvar, fevral, mart. 3 aydan sonra bura var, hə. Hər gün bişirəcəksiniz. Problem yoxdur. Hər gün deyəndə, yəni həftədə, bayram həftəsində də, yəni bişirərsiniz, bölərik, saxlayarıq. Növbə, şəkər bura, paxlava. Bir, o kəsən nələdir, şəkər bura, paxlava, qoğal. Yenə evizə gedəcək. Yox, burada. Amma öz aramızda, çox gözəl günlər idi. O vaxtı, hə. Ad gününüz ərəfələr idi. O evdə çəkdiyimiz bölümlərə tamaşaçılar daha çox baxırdı, maraqlı gəlirdi. Amma orada rahat deyildi sizin bizim, yox, orada mənə birdən rahat olmayan nə idi? O masanın hündürlüyü, adanın hündürlüyü. Bir də mən sənə belə deyim də, Fərid,
bizim insanlar başka insanın, indi sən bizdə ünlü insansan da, tanınmış insansan. Evet ya, evet ya. Və sənin şəxsiyyətin hamıya maraqlı gəlir. Evet, maraqlı. Ona görə baxırlar. Ona görə də baxırlar. Baxa görə Fərid bəyin evi necədir? Bə, bə. Emrə xanım, indi deyirəm ki, indi keçən il deyil də biz indi vəziyyət dəyişib, studiyamız yeni. Hə. Əşyalar yeni, hər şey rahat. Bəli. Bu il partladacaq Novruzda. İnşallah, nə deyir? Görək də. İnşallah. Partadan nəsə ortaya qoyub partladacaq. Şey, dərviş Parisi partadan kimi. Möhtəşəm. Tiralı yıxsın bunu bu barıtı. Az qoy da. Siz də barıtını az qoyarsınız, deyilmi xan? Mən barıtı. Aha, mən hazırladığım yemək barıt deyil. Onun ləzzəti, onun duzu, onun şəkəri. Keçən həftəki plov nə idi o, mütəlcəm. Doğğam indi neçə verir bizə doğğaya? Doğğam super, möhtəşəm. Həqiqə. Biraz həqiqə qatı oldu, biraz da şey çox elədik. Nə deyilən onun adını. Amma belə tutuzdurmuşam da orta. Möhtəşəm. 4 ala bilərim, yaxşı. Yox. Ya, əla 4 ə, indi baxalım. Mənə görə indi burada içində kartof olsaydı super olardı. Dəlxdəyik, qaynadım. Nə ay, yox, istəmirəm. Qaynadım, vıraq da. Nəyə vıraq? Necə edirsiniz kartofu? Soyutma bişirirəm, əlavə eləyirəm ora. Həqiqədirsiniz. Allah haqqı. Məsəl mən... üçün, əyəm, mən axşam doğanı yemək istəyirəmsə və hamı bilir ki, axşam doğa yəndə insan köpür. Niyə ona görə ki, qatıqdır, göğərtədir. Bir də mən doğa bişirin, gəlmişlər o vaxt bizim verilişə xanım. İçinə yumru-yumru şeylər atmışdı. Ətlər. Ətlər. O Bakı doğasıdır, ətli doğa. Ətli doğa. Həri, o bilsin nədir? O da dadlı olur. O. Bilsin, mən necə bişirdim onu cavan olanda. Necə? Forslanırdım da yoldaşımın yanında, özümə yer eləyirdim. Mən deməli, əti sümüyündən ayırırdım. O sümüyü bişirirdim. Bulyonu. O bulyonu götürürdüm, dondururdum. Yağın götürürdüm. O bulyonu süzürdüm və o bulyonla mən qatığı açırdım. Nə qarmışsınız? Aa. İndi baxma da belə indi qocayam. Qoca qatı. Qoca nə qoca, nə gəzirsən? Dağlar qoynunda, ay, qoynunda. Ay. Bir gün bir dənə də bir şey söhbət edeyim. Vaxtımız var ha, bizim? Vaxt var. Hə. Deməli, mənim yaxınım Safrə xanım, Yedəbəli xanımdır. Biz təzə köçmüşük məhliyə. Məhləmizdə xeyir şər yeri var. Bunu biz ona toyxana deyirdik. Sonra maalesef belə oldu ki, orada şərxana daha çox oldu. Deməli, Safrə xanım gəlib batısına toy eləyirdilər orada. Mən də təzəyəm də indi nədir? Cavanam da. Bu saz folkloruna xəbərim yoxdur, anlayışım yoxdur. Durmuşam balkonda, bir də gördüm mahnı var. Ürəyim gedir o mahnıdan ötəri. Deyin. Sağ salamat qal, duman, sağ duman, salamat qal, dağ salamat ay. Qal. O mahnı mənə necə ləzzət elədi. Yəni biz qonşular balkonda durub, amma toy şeydədir, yani toyxanadan. Hə. Biraz sözləri. Mən bura biraz da yağ alayıb eləyəcəm. Çox deyil, qorxma. Görək var. Elnarə Abdullayeva. Matkal. Mahnı deyirəm. O illər yadınıza düşdü. Hə. Ağlayaram indi. Deyən sağ olun. Cavanlıqdır da. Matkal, salam, güzel matkal, mahnı salam, matkal, əla. Yəni, sən zəhmət olmasa bunu qarışdır, mən də... Narı içsiniz. Narı həll eləyim. Bak belə.
Yani her bir devrin öz mahnısı ama hakikaten de çok hoşuma gelen bir mahnıydı. Ve ben ne inirəm? Ben demeli. Vurursun. Şöyle kürəyinə vursun. Fərid, kaşıkların, çömçələrin ürəyə gedir. Elə bilərsən biz burada olmayan da burada müharibə olur ha, Xatirə xanım. Bəlkə qaşıq döyüşləri keçirir Xatirə xanım burada. Nə bilim, xəbərimiz yoxdur. Ay doğamın içində. Hə, zaten datdıdır, əlləri və sağlıq. Sağ olun. Həqiqətən də. Əvvəl bunun hazır dənələnmişi satılırdı. Hə. Meyvəliyə getdi meyvə almağa, mürəbbi üçün. Deməli, hansı toçkada nar var idi, hamısını aldı, dadına baxdı. Nar satanlar həmin günü. Mən axtarırlar indiyə qədər. Bir hər nardan bir ət işləyirdim. Amma. Mənə pay gəlmişdi Ağcabədli rayonundan nar. Hə. Ay, nar deyirəm. Bal, şirin. Sen nar yenidin, bunu elemeydense... Narı götürüp yerdim. Soyardım böyle, denel yerdim, yerdim de. Sadece o elemezsem, ele bilersen ki, tembelliği ilerim, ne seyledi? Ne seyledi? Nara bak ya, bu adam narlum eliyor. Əştədi yanda nə olub da, birini götür, keç qoy, mən o xorəyə ortaya çıxardım. Bu gözəl mənim tamaşaçılarımız, mənim süfrəmin tamaşaçıları görsün ki, əlimdən gəlir. Nə görür səhifələrdə, onu istəyir bu nürəyi. Yazıq Kama xanım, yazıq olmasın. Deyən, gücün mənə çatır isən. Niyə görəm? Uzaqdadır da, o əlimin altında, yəni yanımda sizsiz də. Bu da nə istəyinizi görsün, gez olur. Allah and olsun, bax, mən bu zulümlə başa gələn xorəyə bax, birinə yarpaq dolmasını demərəm. Bu deyil, bunlar başqa deyil. Yox, istəmirəm, sənə qurban, başıma dönüm. Artıq marketə gedib müxtəlif növ yağlar almaq lazım deyil. Elmirə xanım yeməkləri bununla bişirir. Bir dəfə aldım, bəyəndi və ondan sonra bütün təyəmlarımız final mətbəx yağı ilə oldu. Xörək də, şirniyyat da, adi qızartma da hamısı final mətbəx yağı ilədir. Ürəklə bişir, ürəklə ye. Final mətbəx yağı. Azərbaycanın xanımların sevdiyi bir marka da Aura-dır. Aura-nın onların tanışdığı inanıram ki, uzun illər və daimidir. Mən danışmaq istəyirəm ilk olaraq, baxın, bu kağız dəsmaldan. İnanın, bu kağız dəsmalı hansı mətbəxtə istifadə olunursa, o mətbəxtə gigiyena, təmizliyi var. Üst qatlıdır, hop durur. Biz evdə, mənim süfrəmdə də, hər yerdə istifadə edirik. Gigiyena üçün yəni unikal bir seçimdir. Və Aura bu kağız dəsmallarla bitmir növləri. Baxın, antibakterial növü. Daha sonra süfrəyə bəzək qatacaq, qonaq gəldi, müxtəlif teksturada olan bu formada salfetlər, qutu salfetləri, növləri çoxdur. Aura, sadəcə kağız deyil. Baş sponsor, final yağları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanıqları, sponsorlar, Aura və final tamat pastası. Reklam bitdi, hörmətli tamaşaçılar və biz nar atırıq, qovururuq. İnanın, polnuyam, yəni tam doymuşam. Yer yoxdur da. Qarın dolu, amma göz doymur. Yox, qarın qulu, Fərid, yox. Yox. Qarın dolu, Fərid, qarın qulu. Amma gözü doymur. Görək, bu tort nə yerdədir? Gətirin. Bu elə qalsın, yox. Darıxma. Mən sənə deyəcəm, gətirərsən. Qəşəng olub, ha. O niyə qəşə olmamalıdır ki? Deməli, mən bir az duz duyuram. Yəni, burada heç sən yoxdur, yəni... Heç nə də, sənsən də. Sən, bax, belə meyrah qalırsan, mən bir az rahat qaldı yanında, sən meyrah qalırsan. Ondan sonra bunun əvəzinə qəşə qatıqlan xəmir yoğurardıq, qəşə püşki kimi nəsə bir şey, yağda bir şey. Püşki? Püşki. Yox, narlumu. Ne inirsən narlumunu?
Yoxluyursan da baxım görüm Elmirə xanım bişirə bilir ya yox. Hamı bişirir ama Elmirə xanım yox. Burada nə var ki yani? Heç nə. Mən niyə yoxlayım sizi? İndi bunu kim yiyəcək? O qədər doğa yiyim. O cür doğa ye. Doğa dölü can deyirmanıdır. Can. Həri. Sağ olun, bəyəndiyiniz üçün. Teşekkür ederim. Hə, indi vurmalı yoxsa nar hansı formaya alana qədər qovurmalı Elmirə xanım? Biraz qoyub pişsin. Və bugün hörmətli tamaşaçılar, Elmirə xanım bounty tortu pişirdi. Həqiqətən çox fərqli bir keksdir. Yəni tort deməyə, yəni keks deyək, amma proseduru biraz fərqlidir. 100 qramlardan istifadə etdi. Yəni tort o deyil ki, marsipanla olsun, lopa-lopa, qızıl güllərlə tortu da. 5 dəqiqə içində zəng eləyirəm ki, Məlikə, mən sizə qonaq gəlirəm. Məlikə də fikirləşir ki, mən Elmirə xanım üçün nə hazırlayayım? Narlımı, 2 dəqiqə içində. Məlikə mənim çox bounty hazırlayır. Ya məsəl üçün, islak kek hazırlayır. Yəni, sən bilsən ki, mənim prinsipim nədir? Ucuz, keyfiyyətli və tez. Yəni, mən bir torta 15 saat, 16 saat vaxt sərf eləyəcəmsə, indi gedərəm hazır. Qəşək bir məkanda onu yiyəri. Və nəzərə alsaq ki, hamı doyunca doğadan yiyib, mən eləcənə bura 2 yumurta vuracaq. 2 dənə vurun elə. Və qlazok şəklində saxlayırıq. Bax belə. O, batırırsan narla, o turşuluq yaranlı. İnanısınız, yaxşı qəşəng olur, Elmirə xanım. Bax. Yeməmişsiniz bunu, ha? Mən hiç yemərəm bunu. Bu. Mən ki, o yumurtanı yiyəndə və orada ki, mənə o narın dənəsinin, dənəsi mənə manişi törü. Deməz, olmasa qapağı ver mənə. Bunu? Aşağıda. Düzdür, onun deyil, indi axtarmayaq. Belə dostlar, yeməyimiz hazırdır. Gəlin təqdimat elə Elmirə xanım. Darıxma da. Tortu gətirim də. Tort hazırdır da. Aaa. Buy. Aaa. Yavaş, Fərid, yavaş. Fərid, sən həmişə tələsirsən. Heç sinəmirəm. Və nəsə eləyəcəksin indi? Bir bu gözəlliyə baxın. Ay Allah! Ay Allah! Vay, vay! Didim axı. Elmirə xanım, həqiqətən halaldır sizə. Birlə boş qab ver, birlə bıçaq ver. Kəsib verirsiniz mənə? Həri. Buyurun. Buyurun. Və gəlin bacıya tapışırım ki, yəni Allah qoysa da, inşallah. Buyurun. Qəşək, qəşək, qəşək. Diyan. Diyan. Diyan da, ay bala, diyan da. Bax, bura qədər, bu qədər gəldi. Qonaq kimi gəldin. Niyə axırda şulluğu verirsən? Qonaqlar bəyəm şulluğu, küsür olsadı. Niyə söndürdün? Hələ bu çiydi. Mənə küsməyinə bax bana. Sizə baş sponsorumuz Final Mətbəx Yağından danışmaq istəyirəm. Biz verilişdə bütün təyəmmüları Final Mətbəx Yağı ilə bişiririk. Çünki Final Mətbəx Yağı unikal
bir yağdır. Bütün şirniyyatları, xörəkləri və bütün yeməklərimizi final mətbəx yağı ilə rahatlıqla bişirib istifadə edirik. Final mətbəx yağı, ürək ilə bişir, ürək ilə ye. Sizə Astara düyüdən danışmaq istəyirəm. Astara düyü yerli düyüdür, öz məhsulumuzdur. Hazırda əlimdə gördüyünüz növ Haşimi düyüsüdür. İnanın, siz də alın, razı qalacaqsınız. Təbiliyi, qoxusu tam başqadır. Təşəkkürlər Astara düyü. Saç düzümümə görə usta Sulduza təşəkkür edirəm. Sağ olsun Sulduz. Hər çəkilişdən əvvəl saçlarımı əla fərqli vəziyyətə gətirib, bir tökülüb bir şey qalmayıb, amma Sulduz deyir ki, nəsə çıxardacağıq. Təşəkkürlər dostum Sulduz. Sən mənim canım götür. Xahiş eləyirəm. Buna çayım qalıb. Əla. Duş olsun. Gör də. Necə bir-birimizi tapmışıq. Özümə. Əla. Deməli, onda sənin üçün qabın içinə yığırıq, dondururuq və yola veririk. Elmirə xanım, bəli. Bundan siz də yeməlisiniz, həqiqətən. Yəni, bu əriyəcək biraz qalsa, biz verici tez tamamlayaq. Problem deyil, yemək lazımdırsa yiyərəm. Əsas odur ki, sənin xoşuva gəldi. Bu bizim də narlumu. Ada bax, Nü, valla bilmiyorum. Bunun yanında bu nədir, bu nəyə lazım idi bu? Yox, səndəki seçimə bağda, qoy indi mən fikirəşim ki, bugün şirin şokoladlı, qanajlı bir bounty tortumuz var və ona görə böyründə doğa və narlumun. Amma, nə bilim, yəni onu yiyən adam həz almağı nədir? Və belə çörəyin batırır, tap-tap-tap-tap narın dənələrin tumları adamın dişinə dəyir. O yemeyi ki, ağzımı ki qoydun, rahat, çeynənmədin. Nə bilim, bu mənim fikrimdir. Mənim əzizlərim, əziz tamaşaçılar, mənim süfrəmin tamaşaçıları. Buyurun, bugün biraz məzəli, duzlu, şirin, zarafatla, sağ olsun Fəridi, verilişi apardıq, idarə elədik, qəşək təamlar hazırladıq. Siz də buyurun, hazırlayın. Mənim süfrəmə mütlə baxın, ha. Sağ ol. Qanmadı fitnə. Sponsor, final yağları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası.